Zaten. Evvela hamımız hoş geldiniz. Minnettar abi gelmesi, aynen ailesine de teşekkür ederim. Ben de böyle teşekkür ederim. Yani bunu şey sahip getirmiş hem de sensin neredeyse biz ya da böyle böyle sahip getirmiş. Dördüncü. Bu düz uşağların hala çok su yoktu burada. Şimdi hamısı gelebilmiş. İşleri var, cüzleri var, var başa düşmüyor. Minnettar abi şey böyle hemşe mehribansını yaradırsa, bu işlere gelirse, bu hatıra da geleceği için, tarih için Allah bilesin de. Gerek yaklaşlarda kalsın, halkımız tanısın, bilsin ki doğrular. Mən iki kəlmə bu kliplər haqqında demək istəyirəm. Bunlar da haradan gəldi bu ərsiyə belə fikirlər. Baxırdım YouTube-da, gördüm uşaqlar düzü bəzi şəkillər, zatlar qoymuşlar. Amma gördüm ki, o effekti vermir. Yəni, sadəcə elə ümumi şəkillərdir anam haqqında. Amma bu insanlar axı qocalıblar, veterandırlar, yaşa dolublar. Bunların tarixi lazım. Çoxları baxır, indiki vaxtı bəlkə də yollarda görür, tanımırlar. Fikirləşdim ki, bunları tanımaq üçün, bunların həm canlılıq, amon şəklini qoyar bir tərəfdən, bir tərəfdən bunların indiki şəklini. Heç qohumları bəzən bilmirlər amon, mənim sonra qohumları bilmirlər amon şəkilləri var, yoxsa yox. Bu illəri bildi bamsı, 27 ildən sonra. Ona görə bu fikir gəldi mənim beynimə ki, belə bir fikirləşək, yaxşı musiqilə nəsə bir ərsəyə gəlsin. Üçün hazırladım inşallah, təhvil verdiyi baxmısınız da. İndi nə qədər bazardır, mən de spesialist deyiləm. Sizimi çatan qədər. İnşallah gördüğün için de bu yakında 2-3 günə ərsiyə gətirəlik. Yəni orada çox uşaqlar əlavə olunur. Planda var, biz zihnimizdə tutmuşuq Allahın köməkləri, Alqar qardaşımızla danışmışıq. Gələn il, amma onun 30 illiyi, 30 illiyi bilirdi. Nəsə bir layihə istəyir eləyək. Nəsə bir fikir var ki, layihə eləyək bu arada. Böyük bir məclis olsun, daha belə yox. İndi harada tapacaq o yeri, necə olacaq onu mən hələ bilmirəm. Çünki bizim uşaqlar Gəncədə də yaşayırlar, Gəncə amonumuz oradadır. Yoldaşlarımız var, qonaqlar olacaqlar. Ola bilsin ailələrimizdən gələn olacaq, qohumlardan gələn olacaq. Böyük bir layihə lazım olan uşaqlar. İndi bunu təşkil etmək lazım, bunu təşkil lazımdır, bunu nədən başlayaq? Bax, tarix prodüsünlüyü də bu işdə yaxşıdır. Radqaydı, biz birləşəcəyik, nəsə bir şey fikirləşəcəyik inşallah. 30 illiyi mütləq yubiləyə, amma onu qeyd etmək lazımdır, belə başa düşürəm. İndi əlimizdə nə gəlir, eləyini və eləməliyik. Çünki tarixə qoymasaq bunu. Bunu tarixə qoymasaq, olmaz. Gör, tarixdə insanlar öz qəhrəmanlarını tanısın, bilsin. Ona görə də minnətdaram sizin qəhrəmanlığınıza görə, sizin ciddiyinizə görə. Çox sağ ol deyirəm, qızlarımızla təbrik edirəm ki, onlar həmişə bizim yanımızda olurlar, bizim amonçu bazılarımızdır. Almaz xanımı minnətdarımı bildirirəm, qayğı keş ana kimi öz xidmətini göstərir, köməkini göstərir. Valla nə deyim, valla bu dünya belədir, fani dünyadır. Gələ burada birbirimizə dayaq olaq, kömək olaq. Yenə deyirəm, minnətdaram, təşəkkür edirəm hamımıza. Həmişə beləcəyi yığılan bir yerdə, məclislərdə, görüşəyə. Yəni, başqa problemlər olmasın aramızda, başqa söz-söhbətlər olmasın. Həmişə meydan olsun. Amin.